الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له فمن يضلله فلا هادي له نشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن سيدنا محمدا عبده وحبيبه ورسوله أما بعد فيا عباد الله اتقوا الله وأطيعوه إن الله مع الذين اتقوا والذين هم محسنون قال الله تعالى في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ولله على الناس حج البيت من استطاع إليه سبيلا ومن كفر فإن الله غني عن العالمين Sadaqallahul azim. Möhtərəm möminlər, değerli kardeşler. Məlumunuz olduğu kimi qarşıdan Müslümanların iki büyük bayramından biri olan Qurban Bayramı yaxınlaşmaq üzrədir. Və yenə İslamın şərtlərindən biri olan həc mövsümü başlamaq üzrədir. Həccə gedən qardaşlarımız var, rayonumuzdan da var, hazırlaşmaq üzrədirlər. Və qurban kəsəcək qardaşlar da, qurban kəsmək niyyətində olan qardaşlar da hazırlıqlarını indidən görməyə başlayarlar inşallah. Bugünkü xutbəmizin mövzusu da həc ibadəti haqqında olacaqdır. Həc İslamın şərtlərindən biri olub, həm malla, həm də bədənlə edilən bir ibadətdir. Həc, Peyğəmbərlər silsiləsinin ilki olan Adəm əleyhissalamdan son Peyğəmbərə qədər davam edən və bu dünyada məhşərin bir bənzərini canlandıran ülvi bir ibadətdir. Həm mal, həm də bədənlə olub, çoxlu fəzilətlərlə dolu olan həc ibadətini layiqincə yerinə yetirə bilmək, yüksək bir mənəvi hazırlığa və kamil bir imana bağlıdır. Həc, lüğətdə təzim ediləcək yer və məqamlara ziyarətə getmək deməkdir. Dini termin olaraq isə Məkkədəki Kəbəni və ətrafındakı müqəddəs sayılan xüsusi yerləri müəyyən vaxtda əvvəlcədən həccə niyyət edərək, həc niyyəti ilə ehrama girərək üsuluna uyğun, yəni vəqfə və təvaf edərək ziyarət etmək deməkdir. Ziyarət ediləcək olan yerlər də Kəbə, Ərafat, Müzdəlifə, Mina və ətrafıdır. Malı və sağlamlığı yerində olan, ağıllı və həddi buluğa çatan hər zəngin müsəlmana ömründə bir dəfə həccə getmək fərzdir. Malı və sağlamlığı yerində olan, ağıllı və həddi buluğa çatan hər zəngin müsəlmana ömründə bir dəfə həccə getmək fərzdir. Həc vəzifəsinin fərz olmasında maddi imkan və səhət şərtdir. Çünki həc ibadəti bir tərəfi ilə bədəni, digər tərəfi ilə də mali bir ibadətdir. Maddi imkan olar, ancaq sağlam olmazsa, ömrünün sonuna qədər sağalma ümidi olmayan bir xəstəliyə tutulubsa, o zaman vəkalətən bir nəfəri öz yerinə həccə göndərər. Həccin fərz olması Quran-ı Kərim, sünnə və icma ilə sabitdir. Quran-ı Kərimdə Ali İmran surəsi 97-ci ayədə Allah Teala belə buyurur. Onun yoluna ərzaq, minik və sağlamlıq baxımından gücü çatan hər bir kəsin həccə gedib o evi ziyarət etməsi insanların Allah qarşısında borcudur. Qardaşlar, Allah Teala həccin fərz olmasını mali imkana bağlamışdır. Ona görə də özünə həcc fərz olmayan bir kimsənin həccə gedəcəyəm deyə mülkünü satıb, borca girib, sonunda yoxsul düşməsi doğru bir hərəkət deyildir. Çünki həccə gedəcək imkana sahib olmayan yoxsula, uşağa, ağıl xəstəsinə və köləyə həcc onsuz da fərz deyildir. Və yenə ən önəmli xüsuslardan biri də, dəyərli qardaşlar, həcc halal pulla olmalıdır. Haram yolla qazanaraq, başqasını aldadıb, qəsb edərək qazanılan bir pulla həcc əsla məqbul deyildir.
Həc Allah'a yönəlmə, onun rizasına nail olma, məşəqqətlərə sinə gərmə və günahlardan təmizlənmə ibadətidir. Həc əsrlərdir müsəlmanların yönlərini döndüyü o müqəddəs məkanda ümmətin vəhdətinin gerçəkləşdiyi bir ibadətdir. Həc bütün insanların bərabər olub eyni hak ve hukuklara sahip olduğunu bütün dünyaya ve bütün insanlara duyuran bir beraberlik simvoludur həc. Çünkü həc dil, renk, irk, məqam ve mövqi, coğrafiya fərqi koymadan Müslümanları eyni qübbə altında toplayarak bütün insanların eyni şekilde bir ve beraber olduklarını hatırlatan bir ibadettir. Həcce giden bir insan ehramını kefen bilerek ve geride bıraktıklarını Allah'a emanet ederek Allah'ın davetine gidecektir. Yeryüzünün merkezine, insanlığın ilk yaşayış meskenine, dünyanın ilk məbədinə, ibadet yerine gidecektir. Bu müqəddəs ziyaret esnasında hacı namizədlərinin dikkat etmeleri gereken en əhəmiyyətli xüsuslardan biri, qardaşlar, səbirli olmaqdır. Hacı namizədləri həccin məna və mahiyyətini yaxşı anlamalı, baş verən, rast gəldikləri qüsurları görməməli, sevgi, sayğı, hoşgörü, dostluq və qardaşlıq duyğuları ilə hərəkət etməlidirlər. Sadece ve sadece Allah rızası için yola çıktıklarının şuuruyla, boş şeylerle değil, vaxtlarını daha çok ibadet ve itaətle geçirmeleri. Burada edilen dualar qəbul olunan dualar olduğu için çoxlu dualar etmeli. Özü için, ailesi için, qohumları için, ondan dua isteyen mümin kardeşleri için, hem bütün Müslümanlar için, hem de bütün İslam alemi için dualar, çoxlu dualar etmeli. Bazar, tükan, alış-veriş kimi işlere de gereğinden artık zaman xərcəməməsi lazımdır. Məqbul, qəbul edilecek bir həcc için həccin qaydalarına uymaq gerekir. Həcce giden bir insan bu zamanını ve bu günlerini fürsət bilməli, ibadete daha çok əhəmiyyət verməlidir. Əziz qardaşlar, həcc Allah'ın rizasını kazandıran hikmetli bir seferdir. Həcc mal mülkü, övlad, aile ve qohumları geride bırakıp ehramla uca Allah'ın huzurunda durarak lebbeyk, Allahümme lebbeyk, davetini qəbul edip emrine geldim buyur ya Rab nidaları ile Allah'a teslimiyetin ifade edildiği samimi bir haldır, əhvaldır. Həcc səfərinə çıxan bir Müslüman bu müqəddəs ziyarət əsnasında atılan hər addımın bir ibadət həyəcanı ilə olmasına çalışmalıdır. Hədis-i şəriflərdə həccin fəziləti haqqında belə buyurulur. İçinə günah qarışmamış və qəbul olunmuş bir həccin qarşılığı ancaq cənnətdir. Həcc və ümrə üçün Kəbəyə, Beytullah'a gedenler Müslümanların Allah'a gönderilmiş temsilçileridirler. Dua ederlerse Allah dualarını qəbul eder. Mağfiret dileyerlerse Allah bağışlayar. Həcc eden kimse anasından doğulduğu günkü kimi günahlarından temizlenmiş olar. Değerli din kardeşlerim, həcc barəsində çoxlu ve uzun danışmak mümkündür. Kısa ve son olarak bunları da hatırladak ki bu sefer için maddi zenginlikten daha çok manevi zenginlik lazımdır. O da ihlas ve samimiyettir. Həcc boyunca başkalarına əziyyət vererek savab kazanılacağını hacca gidenler düşünmesinler. Hac boyunca başkalarına əziyyət vererek savab kazanılacağını sanmamalı. Nafile ibadet savabı alacan diye haram işlenmemeli. Həcdə, değerli kardeşler, esas meselelerden biri, həcdə cidal yoktur. Cidal demek, başkalarıyla mübahisə etmek, köbutluk etmek, qəlb qırmak, başkasını incitmek, küstürmek demektir. Kardeşler, gedib hacı olmak da var, gedib
acı olmakta var. Ona göre bu yerlerde dahilimizde kök salmış pis verdişlerin möhrünü kırıp gelmek lazımdır. Belə möhrü kırmadan gelenler sadece olarak əziyyətli bir seyahat etmiş olarlar. Anasından doğulduğu gündeki kimi temiz ve pak qayıtmaq istəyənlər həcci bir fürsət bilərək həccin ruhaniyetine bürünməli, səbirli olmalı ve bütün qadağa ve qaydalara diqqət etməlidirlər. Oranın qudsiyyətinə uyğun olmayan hərəkət və davranışlardan son derece uzak durmaq lazımdır. Ve oranın ziyareti, həcc ziyareti, hacı adı elə ülvi, elə uca bir addır ki, oranı ziyaret edip gelen bir insan, hacı olmuş bir Müslüman bu ada ve bu saflığa layık olmağa çalışmalıdır. İster hareketlerinde, ister davranışlarında, danışıklarında ve isterse de dini yaşantı ve ibadetlerinde son derece dikkatli olmalı ve bu adın saflığını, həmçinin də bu ziyaretle kazandığı saflığı, paklığı korumağa çalışmalıdır. Bu adın ve bu məqamın məsuliyyətinin şuurunda olmalı ve bunu asla unutmamalıdır. Numune olmağa çalışmalıdır. Həc ibadətinin kazandırdıklarını, hikmətlərini, savablarını ziyan edecek hiçbir şeye de asla icazə verməməsi lazımdır. Kardeşler, əsas olan sadece adıyla değil, əməli hacı olmaktır. Bu hususda Əziz Peygamberimiz Aleyhisselam buyurur ki, kim Allah için həcc eder, Allah'ın rızasına uygun olmayan pis söz ve davranışlardan Allah'a karşı gelmekten çekiner, korunarsa kul hakkı hariç anasından doğulduğu günkü kimi günahlarından temizlenmiş olarak həcdən qaydar. Kim Allah için həcc eder, Allah'ın rızasına uygun olmayan pis söz ve davranışlardan Allah'a karşı gelmekten çekiner, korunarsa kul hakkı hariç anasından doğulduğu günkü kimi günahlarından temizlenmiş olarak həcdən qaydar. Peygamberimizin bu müjdesine nail olabilmek için bu seferi, bu ziyareti adi bir seyahat, adi bir turistik seyahat kimi değil, özünün uca bir məqama yükselme seferi olduğunu unutmamak gerekir. Allah bu mübarek yerleri görebilmeyi her kuluna nasip eləmeyib. Nasip olanlar ve nasip olacaklar belə bir nimetinden dolayı Allah'a her daim şükür etmeli, həcce gidebilmeyenler ise bunu her daim səmimi qəlbdən Allah'tan isteməlidir ki, Allah onlara da qismət eləsin. Ələ innə əhsənəl kələm və əbləğən nizam.